65 min manata 3 sot yarımda tam obyektə uyğun, asfaltın üstü, buradan 190 nömrəli avtobus keçir. Bax, Ələkbər market. Tam Ələkbər marketin yaxını, Cənub market qabaqdadır, marketin yaxını. Düz buradan avtobus keçir. Al, bu qabağında da obyektdir. Qaz işığı var, suyu quyu suyudur. Girirsən, bax belə bir həyətyanı ərazidir. Qaraja maşın rahat daxil olur. 2 mərtəbə tipindədir. Bura obyektə yararlı yeridir. Evimizin arxa tərəfində də yer var. Baxın, evin arxa tərəfidir. Bağ kimi nəzərdə tutulub. Hər tərəfində şkaturu vurulubdur, pəncərə raşotkalar qoyulub. Baxın, girirsən belə buradan qarajda iki maşın rahat daxil olurlar. Buradan pilləkandır ikinci mərtəbəyə qalxmaq üçün. Qarajı gördüyünüz kimi iki maşın rahat daxil olar. Buradan da otaqlara keçib təmir eləsən otaq kimi istifadə eləmək olar. Hamam tualet nəzərdə tutub. Qalxaq üst mərtəbəyə. Beton pilləkandır. Qalxdıq. Sağ hamam tualetli yer beton. Üzbəüz mətbəxi nəzərdə tutub. Baxın bu da mətbəx. Birinci mərtəbənin də elektrik sistemi çəkilib, şit ayrı qoyulub, ikinci mərtəbənin də ayrıdır. Koridor, koridordan da 4 dənə otağımız. Bu bir otaq, bu ikinci otaq. Şkatur zadı vurulub. Bir xırda işlər qaldı. Ağartma, yerin laminatı vurasan. Burada qonaq otağı kimi tornikası zadı vurasan. Bu atmalar 5.20-dir. Bu da digər qonaq otağı. Böyük evdir. Qiymət 65 min. Qaz işıq sayğacı var.